Hier spricht die Stimme von Aserbaidschan und das Gewissen von Baku. Sie haben wieder versucht, mich einzuschüchtern. Azerbaycan hükümetinin Avropalı siyasetçileri pulla satın almasından bəhs edən film çekilib. ARD telekanalının lenti aldığı uçurumun kənarında filminin təqdimat mərasimi Almanya parlamentində təşkil olunub. Ich bin offiziell eingeladen als Wahlbeobachter zur Präsidentschaftswahl in Aserbaidschan. Filmin rejissoru və prodüseri Daniel Harich Abzas Media açıqlamasında deyib ki, təbii sərvətlərdən alət kimi istifadə edən Azərbaycan hökuməti Avropalı siyasətçiləri satın alır və bu yol verilməzdir. Bakı çox təmiz və varlı görünür. Tənqid olunan bu deyil. Sual budur ki, kulislərdə nə baş verir? Kulislərdə hər şeydən öncə Avropadan baxanda korrupsiya, hakimiyyətdən sui-istifadə halları görünür. Siyasətçilər biz media işçiləri kimi olmalı, rüşvətlə ələ alınmamalıdırlar. Ümumiyyətlə, pulu qəbul etməyi götür-qoy etmək kimi bir situasiya yaranmamalıdır. Filmin bir hissəsi Azərbaycanda çəkilsə də, əksər səhnələr Gürcüstanda lentə alınıb. Rejissor bildirib ki, Azərbaycanda film çəkilişi üçün gərəkli razılıqların alınması həddindən artıq vaxt apardığından kadrların bir hissəsini Tiflisdə çəkmək məcburiyyətində qalıblar. Almanya'nın Sosyal Demokrat Partiyasından olan deputat Frank Schwab da filmin təqdimatında iştirak edib. Onun Azərbaycan nümayəndə heyətinin səs vermə hüququnun dondurulması ilə bağlı Aşbada etdiyi çıxışı ölkədəki deputatların və siyasətçilərin, eləcə də hökumət yönlü medianın tənqidinə məruz qalmışdı. Mən neft və qaz idxalının əleyhinə deyiləm. Bizim demokratiyadan çox uzaq ölkə olan Çinlə də ticarət əlaqələrimiz var. Bizə aydın qaydalar, təlimatlar və kontrol mexanizmləri lazımdır. Bu sahələrdə istədiyimizə nail ola bilməmişik. Azərbaycan nə istəyirdi, onu da edirdi. Deputatları rüşvətlə ələ alırdılar. Bizim həssas kontrol mexanizmimiz yox idi. Bunu Aşbanın toplantısında aydınlaşdırmışıq. Amma bütün bunları edən Azərbaycan hökuməti törətdiyi əməllərə görə cavab vermir. Azərbaycanın regering, die das organisiert hat, dafür nie zur Rechenschaft. Daha sonra film qonaqlara təqdim edilib. Nümayişdən sonra film ətrafında müzakirələr başlayıb. Avropa Stabillik Təşəbbüsü Təşkilatının təsisçisi Gerald Knaus, Kürü diplomatiyası araşdırmasına istinad edərək, Aşbada baş verənlərlə bağlı fikirlərini bölüşüb. Parlament Asambleyasının bürosu Əliyevlərin dostları tərəfindən idarə olunurdu. O deputatlar olmasaydı, vəziyyət bu həddə çatmazdı. Gerald Knaus çıxışını Azərbaycan hökumətini tənqid etməklə məhdudlaşdırmayıb. O bildirib ki, Avropa Şurasının Nazirlər Kabinetində təmsil olunan siyasətçilər də baş verənlərə göz yumur. Azərbaycanda 250-dən çox siyasi məhbus var. Bu, son 10 ildə qeydə alınan ən yüksək rəqəmdir. Bu, uğur deyil. Adamları indi də sağda-solda həbs edirlər. Nazirlər Kabinetində oturanlar özlərini elə aparırlar ki, elə bil bu normal demokratik vəziyyətdir. Strasburgdakı səfirliklər, Alman hökuməti, eləcə də Xarici İşlər Nazirliyi deyəcəkmi ki, Avropa Parlamentinin yarısı Azərbaycanın səlahiyyətləri bərpa olunmazdan əvvəl siyasi məhbusların azadlığa buraxılmasını tələb edir. Hökumətlərin mövqeyi budur, yoxsa Azərbaycandan qazı almaqla insan haqlarını qurban verəcək. Bu deputatları həbs olunan jurnalistləri ortada qoyacaq. Qoyacaq ki, həbsdəki iqtisadçı ölsün. Yanvarın 24-də Aşpanın qış sessiyasında Azərbaycan nümayəndə heyətinin səlahiyyətlərinin təsdiq olunmamasına dair qətnamə qəbul edilib. Bunun səbəbi rəsmi Bakının insan hüquq və azadlıqlarına dair üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməməsi ilə bağlı olub.